Adamlar Eşriyatı, 3. Sınıf Mentik, Beyin Gimnastikası kitabı, sayfa 18, sual 1. Bu sualımız cedveller bölmesine aittir. Bize cedvel təqdim olunmuşdur. Biz bilirik ki, cedvelin bu hissəsində verilən hər hansı bir şəkil və yaxud da figur və yaxud boş buraxılan xana müəyyən əməli ifadə edir. Yəni, biz burada müəyyən bir əməli təsəvvür etməliyik. Amma bu əməlin hansı əməl olduğunu yalnız cədvəlimizdəki ədədlərə baxıb özümüz tapmalıyıq. Görürük ki, 146 və 310 ədədlərinin kəsişməsində 164 ədədi verilmişdir. Əgər biz 310 ədədinə azalan, 146 ədədinə çıxılan kimi baxsaq, 10 çıx 6, 4, 10 çıx 4, 6, 2 çıx 1, 1. 164 ədədini alarıq. Deməli, buradakı şəkil çıxmaya məni ifadə edir. Biz böyük ədədə, yəni sütunlar üzrə bu istiqamətdə yerləşən ədədə azalan kimi baxırıq. Digər istiqamətdə bu istiqamətdə yerləşən ədədə çıxılan kimi baxırıq. Və nəticədə onların kəsişdiyi xanada fərqi tapırıq. Bizdən tələb olunan isə 215 və 427 ədədlərinin kəsişməsindəki ədəddir. 427 azalandır. 215 çıxılandır. 7 çıx 5, 2. 2 çıx 1, 1. 4 çıx 2, 2. 212. Sual bərabərdir 212-yə. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 3-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 18, sual 2. Bu sualımız cədvəllər bölməsinə aiddir. Biz görürük ki, bizə müəyyən cədvəl təqdim olunmuşdur. Daha sonra cədvəlin sağında ox verilmişdir. Oxdan sağda növbəti bir cədvəl təqdim olunmuşdur. Amma bu cədvəl məhz verilmiş cədvəldən götürülmüş bir hissədir. Yəni, ürək şəkillərinin verildiyi istiqamətdə cədvəldə olan şəkilləri biz tapmalıyıq. Görürük ki, cədvəldə verilən narıncı rəngli 5 bucaqlı məhz ürəklərin istiqamətindədir. Deməli, ürəklər narıncı rəngli 5 bucaqlını göstərir. Ürək narıncı rəngli 5 bucaqlıya bərabər olacaqdır. Ona görə də doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 3-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 18, sual 3. Bu sualımız cədvəllər bölməsinə aiddir. Biz görürük ki, bizə cədvəl təqdim olunmuşdur. Cədvəlin müəyyən hissəsi, yəni bu hissə boş buraxılmışdır. Biz bilirik ki, cədvəlin bu hissəsində əgər şəkil və yaxud da fiqur verilərsə və yaxud indiki kimi boş buraxılarsa, biz burada müəyyən bir əməlin olduğunu düşünməliyik. Əgər biz cədvəlimizdəki digər ədədlərə baxsaq, məsələn 271 və 258 ədədlərinin kəsişməsindəki xanaya baxsaq, 271 çıx 258 bərabərdir. 11 çıx 8, 3... 6 çıx 5, 1, 2 çıx 2, 0, 13 ədədini alarıq. Yəni, bu deməkdir ki, burada çıxma əməli verilmişdir. Yəni, biz hansı ədədlərin kəsişməsinə baxırıqsa, o xanada həmin ədədlərin fərqi göstərilir. Bir-bir bütün xanalarımızı yoxlamalıyıq. 271 çıx 97 bərabərdir. 11 çıx 7, 4. 16 çıx 9, 7 və 1 aşağıya yazılır. 174, bu da doğrudur. 318 və 258. 318 çıx 258 bərabərdir. 8 çıx 8, 0. 11 çıx 5, 6. 60, bu da doğrudur. Davam edirik. 318 və 97. 318 çıx 97. 8 çıx 7, 1, 11 çıx 9, 2 və 2 aşağıya yazılır. 221, bu da doğrudur. Davam edirik. 524 və 258. 524 çıx 258. 14 çıx 8, 6. 11 çıx 5, 6. 4 çıx 2, 2. 266, bu da doğrudur. Digər ədədimizi yoxlayaq. 318 və 129. 318 çıx 129 bərabərdir. 18 çıx 9, 9. 10 çıx 2, 8.
2 çıx 1, 1, 189. Bu da doğrudur. Nəhayət, 524 və 129. 524 çıx 129. 14 çıx 9, 5. 11 çıx 2, 9. Və 4 çıx 1, 3, 395. Bu da doğrudur. Bütün ədədlərimizi, yəni cədvəldə olan bütün ədədləri yoxladıq. İndi isə bizdən tələb olunan, şəkillərlə ifadə olunan ədədləri tapmalıyıq. 524 və 97 ədədlərinin kəsişməsinə baxaq. 524 çıx 97 bərabərdir. 14 çıx 7, 7. 11 çıx 9, 2 və 4 aşağıya yazılır. Yəni birinci şəklimiz bərabərdir 427-yə. Qeyd edirik. 427. İkinci şəklimizi tapmaq üçün 271 və 129 ədədlərinin 271 çıx 129 ədədlərinin kəsişməsinə, yəni fərqinə baxaq. 11 çıx 9, 2. 6 çıx 2, 4. 2 çıx 1, 1. 142. 142. Qeyd edirik. 142. Yəni toplama əməlimiz bu formada olacaqdır. 427 üstə gəl 142 bərabərdir. 7 üstə gəl 2 9, 2 üstə gəl 4 6, 4 üstə gəl 1 5. Sual bərabərdir 569-a. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 3-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 18, sual 4. Bu sualımız cədvəllər bölməsinə aiddir. Görürük ki, bizə cədvəl təqdim olunmuşdur. Cədvəlin bu hissəsində, yəni şar şəkli ilə ifadə olunmuş hissədə verilmiş şəkil, figur müəyyən əməli ifadə edir. Əgər biz hərflərimizin verdiyi xanalara kəsişmə kimi baxsaq, A hərflərinin kəsişməsi B-yə bərabərdir. Məsələn, B-nin kəsişməsi F-ə bərabərdir. Yəni, bu istiqamətdə hərflərimizi müəyyən edərik. Aşağıda bizə müəyyən bir əməl verilmişdir. Bu əməli yerinə yetirməli, sualın nəyə bərabər olduğunu tapmalıyıq. Əvvəlcə, mötərizə içlərini həll etməliyik. A, şar, A. A ilə A-nın kəsişməsi B-yə bərabərdir. Yəni, burada nəticə B olacaqdır. İkinci mötərizəmizə baxaq. Burada A və B-nin kəsişməsi soruşulur. Bunun üçün biz nəyə diqqət edirik? A və B-nin kəsişməsində C hərfi vardır. Deməli, bu da C-yə bərabər olacaqdır. Bir mötərizəmiz B-yə bərabər oldu, digəri C-yə bərabər oldu. Və sonda B və C-nin kəsişməsinə baxırıq və bunu müəyyən edirik. B və C-nin kəsişməsi elə bərabərdir. Deməli, sual da bərabər olacaqdır elə. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 3-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 18, sual 5. Bu sualımız cədvəllər bölməsinə aiddir. Cədvəlin bu hissəsində verilən şəkillər müəyyən əməli ifadə edir. Bu əməlin hansı əməl olduğunu yalnız özümüz müəyyən edə bilərik. Biz birinci cədvəlimizdəki şəklə, əgər toplama əməli kimi baxsaq və bu əməlimizin doğruluğunu yoxlamaq istəsək, bu zaman xanalarımızın kəsişməsinə baxmalıyıq. 18 və 15 ədədlərinin kəsişməsinə baxaq. 8 üstə gəl 5, 13, 3 yazırıq 1 yadda, 1 üstə gəl 1, 2, 1 də yadda, 3. 33 ədədini alarıq. Yenə davam edək. 23 üstə gəl 15. 23 üstə gəl 15 bərabərdir. 3 üstə gəl 5, 8. 2 üstə gəl 1, 3. 38. Bu da doğrudur. Və yenə davam edirik. 23 və 17. 23 üstə gəl 17 bərabərdir. 3 üstə gəl 7, 10. 0 yazırıq 1 yadda. 2 üstə gəl 1, 3. 1 yadda 4. 40. Bu da doğrudur. Və bizim bizə verilən şəklin hansı ədəd olduğunu isə özümüz tapmalıyıq. 18 və 17 ədədlərinə nəzər salaq. 18 üstə gəl 17 bərabərdir. 8 üstə gəl 7, 15. 5 yazırıq 1 yadda. 1 üstə gəl 1, 2. 1 yadda 3, 35. Şəklin yerinə 35 yazırıq. 35. Davam edək. Digər cədvəlimizə baxaq. Şəklin hansı əməli ifadə etdiyini tapaq. Əgər bu şəklə çıxma əməli kimi baxsaq,
Ve yine de eyni qaydayla cədvəlimizdəki ədədlərə kəsişmə kimi yanaşsaq, 40 çıx 28 bərabərdir 10 çıx 8 2, 3 çıx 2 1 12. Deməli, həqiqətən də şəkil çıxma əməlini bildirir. 37 və 28 ədədlərinə baxaq. 37 çıx 28 bərabərdir 17 çıx 8 bərabərdir 9, 2 çıx 2 0, 9. Bu da doğrudur. Davam edirik. 40 və 32 ədədləri. 40 çıx 32 bərabərdir 10 çıx 2 8, 3 çıx 3 0. Bu da doğrudur. Və nəhayət, bizə verilən şəklin hansı ədədi ifadə etdiyinə nəzər salaq. 37 çıx 32 bərabərdir 5. Şəkil 5'e bərabərdir. Digər şəklin yerine de yazırıq. Əməlimiz 35 böl 5 şəklindədir. 35 böl 5 bərabərdir 7'yə. Sual bərabərdir 7'yə. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 3-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 18, sual 6. Bu sualımız cədvəllər bölməsinə aiddir. Cədvəlin bu hissəsində verilən şəkil müəyyən əməli ifadə edir. Amma bu əməlin hansı əməl olduğunu artıq biz özümüz müəyyən etməliyik. Cədvəlin müəyyən hissələrində, yəni ədədlərin kəsişməsində növbəti ədədlər verilmişdir. Biz həmin ədədlərə baxaraq əməlin hansı əməl olduğunu müəyyən edə bilərik. Əgər biz 456 və 123 ədədlərinə toplananlar kimi baxsaq, yəni şəklin toplama əməlini ifadə etdiyini təsəvvür etsək, 456 üstəgəl 123 bərabərdir 6 üstəgəl 3 9, 5 üstəgəl 2 7, 4 üstəgəl 1 5, 579 ədədini alarıq. Davam edək. 304 və 456 ədədləri. 304 üstəgəl 456 bərabərdir. 4 üstəgəl 6 10, 0 yazırıq 1 yadda. 0 üstəgəl 5 5, 1 yadda 6. 3 üstəgəl 4 7. 760. Bu da doğrudur. Və nəhayət 456 və 304 ədədləri. 456 üstəgəl 304. 6 üstəgəl 4, 10, 0 yazırıq 1 yadda, 5 üstəgəl 0, 5, 1 yadda 6, 4 üstəgəl 3, 7, 760. Bu da doğrudur. İndi isə A və B-ni tapaq. 456 üstəgəl 456 bərabərdir. 6 üstəgəl 6, 12, 2 yazırıq 1 yadda, 5 üstəgəl 5, 10, 1 yadda, 11, 1 yazırıq yenə 1 yadda, 4 üstəgəl 4, 8, 1 yadda, 9, 912. A bərabərdir 912-yə. Digər əməldə qeyd edirik. Və B-ni tapaq. Bunun üçün 304 ədədlərinin kəsişməsinə baxaq. 304 üstəgəl 304 bərabərdir. 4 üstəgəl 4, 8, 0 üstəgəl 0, 0, 3 üstəgəl 3, 6. 608. B də bərabərdir 608-ə. Yenə qeyd edirik. Əməlimiz isə A çıx B, yəni 912 çıx 608 əməlidir. 912 çıx 608. 12 çıx 8, 4. 0 çıx 0, 0 və 9 çıx 6 bərabərdir 3, 304. Sual bərabərdir 304-ə. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 3-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 19, sual 7. Bu sualımız cədvəllər bölməsinə aiddir. Görürük ki, bizə müəyyən cədvəl verilmişdir. Cədvəlin bu hissəsi boş buraxılmışdır, yəni başqa rənglə təsvir edilmişdir. Burada müəyyən bir əməl var. Bu kəsişmə, birləşmə əməli ola bilər. Bizə hərflər verildiyi üçün hərflərdə toplama, çıxma və yaxud da vurma bölmə əməlləri ola bilməz. Yalnız kəsişmə və birləşmə əməli olaraq düşünə bilərik. Məsələn, L, N, M hərflərinə və K, L, M hərflərinə kəsişmə kimi baxsaq, burada ortaq olan hərfləri, yəni L və M hərflərini kəsişdirmə xanasına qeyd edərik. Eyni qayda ilə davam edək, digər xanamızda yoxlayaq. Ortak hərflər K və L hərflərdir ki, hər iki hissədə mövcuddur. K və L. Görürük ki, K və L hərfləri kəsişmə xanasına qeyd olunub. Yenə davam edək. L, N, M, N, M, R. Burada ortak olan hərflər M
ve en hərflərdir gördüyümüz kimi qeyd olunub. Və nəhayət sualımızı tapaq. Sualımızı tapmaq üçün K, R, R hərflərinə kənarda qeyd edirik. K, R, R. Digər tərəfdə N, M, R. Burada ortaq olan yalnız R hərfləridir. Deməli, sual bərabərdir R-ə. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarınızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı 3-cü sinif məntiq beyin gimnastikası kitabı səhifə 19 sual 8. Bu sualımız cədvəllər bölməsinə aiddir. Görürük ki, bizə cədvəl verilmişdir. Cədvəlimizdə çıxma əməli təsvir olunur. Amma burada ədədlər deyil, fiqurlar verilmişdir. Birinci cədvəlimizin xanasında, yəni görürük ki, 4 və 3 bucaqlı fiqurlar verilmişdir. Əgər biz fiqurların bucaq sayını toplasaq, 7 ədədini əldə edərik. Digər tərəfdə isə 3 bucaqlı verilmişdir. Yəni biz 7 və 3 ədədlərinin kəsişməsinə baxırıq. Fiqurların bucaq sayını hesablayırıq. Daha sonra onları ədəd kimi azalan və çıxılan olaraq fərqini tapırıq. 7-dən 3 çıxsaq 4 alınar və görürük ki, burada 4 bucaqlı təsvir olunmuşdur. Digər tərəfə baxırıq, 5 bucaqlı və 4 bucaqlı təsvir olmuşdur. 5 üstə gəl 4, 9-a bərabərdir. Bu tərəfdə yenə də 3 vardır. 9 və 3-ün kəsişməsinə baxsaq, yəni fərqinə baxsaq, 9 çıx 3 bərabərdir 6. Gördüyümüz kimi 6 bucaqlı verilmişdir. Digər fiqurumuza baxaq, 4 bucaqlıdır və yuxarıdakı fiqurumuzu hesablamışdıq ki, 9 bucaqlıdır, yəni 5 bucaqlı və 4 bucaqlını toplamışdıq. 9 çıx 4 bərabərdir 5. Gördüyümüz kimi 5 bucaqlı verilmişdir. Və nəhayət sualımızı bu üsulla tapaq. 7 və 4 ədədlərinin kəsişməsinə baxırıq. 7 çıx 4 bərabərdir 3. Yəni burada 3 bucaqlı verilməlidir. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı 3-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 19, sual 9. Bu sualımız cədvəllər bölməsinə aiddir. Görürük ki, bizə cədvəl təqdim olunmuşdur. Biz cədvəlimizə bu istiqamətdə, yəni şaquli istiqamətdə yuxarıdan aşağıya doğru baxsaq, verilənlərə, birinci verilənə azalan, ikinci verilənə çıxılan kimi baxsaq, nəticədə rəngli hissədəki ədədi, yəni fərqi almış olarıq. Çünki bizim cədvəlimizdə iki xana rəngsiz verilib, bir xana rəngli verilib. Deməli, rəngsiz xanalara bir uyğunluq kimi baxırıq, onun nəticəsində rəngli xananı əldə edirik. İndi əməlimizi hesablayaq. 320 çıx 215 bərabərdir. 10 çıx 5, 5. 1 çıx 1, 0, 3 çıx 2, 1, 105 ədədimizi əldə etdik. Eyni qayda ilə 137 çıx 98 bərabərdir. 137 çıx 98 bərabərdir. 17 çıx 8, 9. 12 çıx 9, 3, 39. Davam edirik. 267 çıx 107 bərabərdir. 267 çıx 107 bərabərdir. 7 çıx 7, 0. 6 çıx 0. 6, 2 çıx 1, 1, 160. Şəkilin yerində 160 yazılmalıdır. Digər tərəfdə də qeyd edirik. Və nəhayət 305 çıx 209 bərabərdir. 305 çıx 209 bərabərdir. 15 çıx 9 bərabərdir 6. 9 çıx 0, 9. 2 çıx 2, 0. Deməli, şəkil 96-ya bərabərdir. Digər tərəfdə də qeyd edirik. Əməlimiz isə 160 çıx 96 şəklindədir. 10 çıx 6, 4. 15 çıx 9, 6. Sual bərabərdir 64-ə. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı 3-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 19, sual 10. Bu sualımız cədvəllər bölməsinə aiddir. Biz görürük ki, bizə müəyyən bir cədvəl təqdim olunmuşdur. Cədvəlin hər bir xanasında ədədlər verilmişdir. Biz əgər cədvəlimizə bu istiqamətdə, yəni sətirlər üzrə üfüqi istiqamətdə baxsaq, birinci xanamızda 4 ədədi var, ikinci xanada 45 ədədi var. Yəni görürük ki, 4-ün üzərinə 1 gəlmişik, üstə gəl 1, kənarında cəmi yazmışıq. 4 üstə gəl 1, 5. Eyni qayda ilə
4 üste gel 1 5, 5 üste gel 1 6. Yani ardıcıl olarak devam edir. 4 üste gel 1 5, 5 üste gel 1 6, 6 üste gel 1 7. Sonra 3 ədədi verilib. 3 üste gel 2 5, 3 üste gel 2 5, üste gel 2 7, 3 üste gel 2 5, üste gel 2 7, üste gel 2 9. 0 verilib. 0 üste gel 3 3. 0 üste gel 3 3, 3 üste gel 3 6. Deməli 0 üste gel 3 3, 3 üste gel 3 6, 6 üste gel 3 9. 0 3 6 9 ədədləri verilməlidir. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı 3-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 19, sual 11. Bu sualımız cədvəllər bölməsinə aiddir. Bizə cədvəl təqdim olunmuşdur. Cədvəldə vurma əməli verilmişdir. Görürük ki, vurma təsviri vardır. Biz cədvəlimizə yuxarıdan aşağıya doğru baxmalıyıq. Görürük ki, 2 və F şəklinin kəsişməsində 14 ədədi verilib. Yəni, bizim hasilimiz 14-dür, məlum vuruğumuz 2-dir. Məhsul vuruğu tapmaq üçün hasili məlum vuruğa 14-ü 2-yə bölürük, bərabərdir 7. Yəni, F bərabərdir 7-yə. Digər tərəfdə də qeyd edirik. İndi isə göbələk şəklinin nəyə bərabər olduğunu tapaq. Bunun üçün göbələk və 4-ün kəsişməsinə baxırıq. Burada 12 ədədi var. Yəni, hasil 12-dir. Məlum vuruq 4-dür. 12 böl 4 bərabərdir 3. Göbələk bərabərdir 3-ə. Digər tərəfdə də qeyd edirik. Və burada 7 çıx 2 əməli verilmişdir. Yəni, bu bərabər olacaqdır 5-ə. 7-dən 2 çıxanda 5 alınır. Digər tərəfdə 3 üstə gəl 1 əməli verilmişdir. Bu da 4-ə bərabərdir. Deməli, 4 və 5-in kəsişməsində 4 vur 5 bərabərdir 20-yə. 4 vur 5 bərabər 20. Deməli, gül şəkli 20-yə bərabərdir. Doğru cavab 20. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı 3-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 20, sual 1. Bu sualımız cədvəllər bölməsinə aiddir. Görürük ki, bizə bir cədvəl təqdim olunmuşdur. Cədvəlin müəyyən xanalarında müxtəlif ədədlər göstərilmişdir. Amma görürük ki, cədvəlin sütunlar üzrə, yəni yuxarıdan aşağıya doğru bu istiqamətdə verilən xanalarında 2 ədəd xana rəngsizdir, 1 ədəd xana isə çəhrayı rənglidir. Yəni bu deməkdir ki, biz rəngsiz xanalarda olan ədədlərə bir uyğunluq kimi baxırıq. Onların nəticəsində çəhrayı rəngli xanadakı ədədi əldə edirik. Əgər biz 504 ədədinə azalan 308 ədədinə çıxılan kimi baxsaq, onların fərqinin 196-ya bərabər olduğunu tapa bilərik. Bunu təsdiqləyək. 504 çıx, 308 bərabərdir. 14 çıx 8 bərabərdir 6, 9 çıx 0 9 və 4 çıx 3 1. 196. Bərabərliyimiz doğrudur. Davam edirik. Eyni qayda ilə ikinci sütunumuza baxaq. 356 çıx 219 bərabərdir. 16 çıx 9 7, 4 çıx 1 3, 3 çıx 2 1 137. Bu bərabərliyimiz də doğrudur. Və nəhayət bu qaydanı 3-cü sütunumuza da tətbiq edərək sualın nəyə bərabər olduğunu tapaq. 463 çıx 206 bərabərdir. 13 çıx 6 7, 5 çıx 0 5, 4 çıx 2 2 257. Sual bərabərdir 257-yə. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı 3-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 20, sual 2. Bu sualımız cədvəllər bölməsinə aiddir. Cədvəlin bu hissəsi boş buraxılmışdır. Yəni burada ya birləşmə ya da kəsişmə əməli var. Belə bir sual meydana çıxa bilər. Niyə
çıxma, toplama, vurma və bölmə əməli deyil. Çünki biz cədvələ baxırıq ki, burada ədədlər verilməmişdir. Ədəd yoxdursa, çıxma və ya toplama əməli ola bilməz. Ona görə biz şəkillərə kəsişmə və birləşmə kimi baxa bilərik. Davam edirik. Görürük ki, ilk xanamızdakı şəkilləri kəsişdirsək, burada hansı şəkillərimiz ortaqdır? 1, 2, birinci şəklimizdə də var. 1, 2. Görürük, iki şəkil ortaqdır. Ortaq olan şəkillər kəsişmə xanasında qeyd olunub. Bəs belə bir sual meydana çıxır. Niyə bəzi xanalarda işarə verilib? Məsələn, burada çıx işarəsi verilib. Bu o deməkdir ki, onların kəsişməsi yoxdur. Həqiqətən də görürük ki, bu şəkillə digər şəklin, yəni kəsişmələrini qeyd etdiyimiz şəklin ortaq bir fiquru yoxdur. Ona görə də burada şəkil deyil, çıxma əməli verilmişdir. Davam edirik. Digər xanamıza baxırıq. Burada da çıxma verilmişdir. Kəsişməyə nəzər salaq. Görürük ki, burada da heç bir ortaq şəkil yoxdur. Deməli, burada da heç bir ortaq fiqur olmamalıdır. Burada da çıxma verilib. Davam edib, bütün xanalarımızdakı şəkilləri yoxladıqdan sonra sualımızı tapaq. Deməli, burada yalnız kəsişmə qeyd etdiyimiz fiqurdur. Ona görə də xanada bu fiqur verilib. Digər fiqurumuza baxırıq. Kəsişmə görürük ki, yalnız bu fiqurdadır. Həmin fiqur xanamızda verilib. Digər xanamıza baxırıq. Kəsişmə iki fiqurda görünür. Birinci fiqur və ikinci fiqur. Və görürük ki, xanamızda həmin fiqurlar təsvir olunub. Davam edirik. Burada kəsişmədə yalnız bir ədəd ortaq fiqur var. Rəngli fiquru görürük. Deməli, xanada da həmin fiqur verilib. Və nəhayət, digər xanamıza baxırıq. Burada ortaq olan şəkillər bir ədəddir və iki ədəd. Həmin şəkillər xanada verilib. Diqqət etsək görərik ki, burada bir-birinə bənzəyən iki fiqur var. Bir fiqurda rənglərin istiqaməti sağdan sola doğrudur. Digər fiqurda isə rənglərin istiqaməti soldan sağa doğrudur. Bunları seçməyi bacarmalıyıq. Və nəhayət, sualımızın nəyə bərabər olduğunu tapmaq üçün cədvəlimizin ən uç xanalarındakı şəkilləri kəsişdirək. Bu zaman ortaq şəkillər bu şəkil olacaqdır. Qeyd edirik. Nəzər salırıq. Bəli, başqa bir ortaq şəklimiz yoxdur. Yalnız sualın yerində məhz bu şəkil olmalıdır. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 3-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 20, sual 3. Bu sualımız cədvəllər bölməsinə aiddir. Görürük ki, cədvəlin bu hissəsində bir şəkil verilmişdir. Bu şəkil müəyyən bir əməl bildirir. Amma bu əməl hansı əməldir? Bunu özümüz tapmalıyıq. Bunun üçün isə cədvəldəki ədədlərə nəzər salaq. Ədədlərin kəsişmə nöqtəsinə fikir verək. 4 və 3 ədədlərinin kəsişməsində 12 ədədi var. Biz 3 və 4 ədədlərinə vurğular kimi baxsaq, 3 vur 4 bərabərdir 12. Ortaq xanadakı ədədi alarıq, yəni verilən şəkil vurma əməlini bildirir. Davam edirik, bütün xanalardakı ədədləri yoxlamalıyıq. 7 və 3 ədədlərinin kəsişməsində 21 ədədi yerləşir. Davam edirik, 5 və 3. 5 vur 3 bərabərdir 15. Bu da doğrudur. Yenə davam edirik. Əvvəlcə ədədləri yoxlayaq, sonra məçul şəkli tapaq. 7 vur 8 bərabərdir 56. İndi 5 və 8 ədədlərinin kəsişməsinə baxırıq. 5 vur 8 bərabərdir 40. Davam edirik. 4 və 5 ədədlərinin kəsişməsinə baxırıq. 4 vur 5 bərabərdir 20. 7 və 5 ədədlərinin kəsişməsinə baxırıq. 7 vur 5 bərabərdir 35. Doğrudur. Və indi bizə verilən iki məçul şəkli nəyə bərabər olduğunu tapaq. Birinci şəklimizi tapmaq üçün 4 və 8 ədədlərinin kəsişməsinə baxmalıyıq. 4 vur 8 bərabərdir 32.
birinci şeklimiz 32'ye beraberdir. İkinci şeklimizi tapmak için 5 ve diğer tarafta da 5 ədədlərinin kesişmesine bakmalıyıq. 5 vur 5 beraberdir 25. Diğer şeklimiz 25'e beraberdir. İndi isə 32 ve 25 ədədlərinin cəmini tapaq. 2 üstə gəl 5, 7, 3 üstə gəl 2, 5. Sual bərabərdir 57-yə. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı 3-cü sinif məntiq beyin gimnastikası kitabı səhifə 20 sual 4. Bu sualımız cədvəllər bölməsinə aiddir. Biz görürük ki, bizə bir cədvəl təqdim olunmuşdur. Cədvəldə fiqurların içərisində ədədlər verilmişdir. Cədvəlin aşağısında isə başqa bir cədvəl, yəni xanalar təsvir olunmuşdur. Burada isə yalnız ədədlər verilmişdir. Yəni bu o deməkdir ki, digər xanalar cədvəldən ayrı verildiyi üçün, birləşdirilmədiyi üçün biz bitişik cədvələ, fiqurlara və ədədlərə bir uyğunluq kimi baxırıq, onların nəticəsində cədvəldən ayrı verilən xanalardakı ədədləri alırıq. Birinci fiqurumuz dörd bucaqlıdır. Dörd bucaqlının içərisində isə deməli, iki ədədi var. Əgər biz fiqurun bucaq sayını içərisindəki ədədə vursaq, 4 vur 2, 8 ədədini əldə edərik. Daha sonra digər fiqurumuz 5 bucaqlıdır. İçərisindəki ədəd də 5-dir. 5 vur 5, 25. İndi isə aldığımız bu hasilləri toplasaq, 25 üstə gəl 8 bərabərdir 33. Aşağıdakı ədədi əldə edərik. Eyni qayda ilə bu dəfəki fiqurumuz 3 bucaqlıdır. İçərisindəki ədəd 3-dür. 3 vur 3, 9. Digər fiqurumuz 4 bucaqlıdır. İçərisindəki ədəd 3-dür. 4 vur 3, 12. İndi isə 9 və 12-ni toplayırıq. 9 üstə gəl 12 bərabərdir 21. Bu da doğrudur. Yəni, fiqurların bucaq sayını içərisindəki ədədə vururuq. Aldığımız hasilləri toplayıb, aşağıdakı ədədə alırıq. İndi isə bu qaydanı digər ədədlərimizə də tətbiq edib, sualımızın nəyə bərabər olduğunu tapaq. Fiqurumuz 6 bucaqlıdır. İçərisindəki ədəd 3-dür. 6 vur 3, 18. Digər fiqurumuz 3 bucaqlıdır. İçərisindəki ədəd 4-dür. 3 vur 4, 12. 18 üstə gəl 12 bərabərdir. 8 üstə gəl 2, 10. 0 yazırıq 1 yadda. 1 üstə gəl 1, 2. 1 yadda 3, 30. Yəni sual bərabərdir 30-a. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı 3-cü sinif məntiq beyin gimnastikası kitabı səhifə 20 sual 5. Bu sualımız cədvəllər bölməsinə aiddir. Biz görürük ki, bizə cədvəlimizdə vurma əməli verilmişdir. Yəni bu o deməkdir ki, cədvəldə hər hansı iki ədədi kəsişdirərkən onlara vuruqlar kimi baxmalıyıq. Məsələn, 5 və 2 ədədlərinin kəsişməsində 5 vur 2 bərabərdir 10. Verilən şəkil 10-a bərabərdir. Digər xanamıza baxırıq. 4 və 2 ədədlərinin kəsişməsində 8 verilib. 4 vur 2 bərabərdir 8-ə. Bu doğrudur. Tapdığımız bu 10 ədədini görürük ki, aşağıda da eyni şəkil var. Oraya da qeyd edirik. Davam edək. 5 və 8 ədədlərinin kəsişməsində 40 ədədi verilib. 5 vur 8 bərabərdir 40-a. Doğrudur. 4 və 8 ədədlərinin kəsişməsinə baxaq. 4 vur 8 bərabərdir 32. Şəklimiz 32-yə bərabərdir. Eyni olan şəklin yerinə də 32 yazırıq. İndi isə görürük ki, bizə 2 ədəd məhcul şəkil verilmişdir. Onların kəsişməsində isə 10 üstə gəl 32 ədədləri verilmişdir. 10 üstə gəl 32-nin nəyə bərabər olduğunu tapaq. 10 üstə gəl 32 bərabərdir. 0 üstə gəl 2, 2. 1 üstə gəl 3, 4. 42-yə bərabər. Yəni burada 42 ədədi var. Biz 42 ədədini hansı ədədlərin hasili şəklində göstərə bilərik? Onları qeyd edək. Məsələn, 42 ədədini belə də göstərə bilərik. 6 vur 7 şəklində. 6 vur 7 bərabərdir 42. Və yaxud 7 vur 6 şəklində göstərə bilərik. Və 42 ədədini 21 vur 2 şəklində də 1 vur 2, 2, 2 vur 2, 4 belə də göstərə bilərik. Və yaxud da 42 vur 1 şəklində də göstərə bilərik. İndi bu vuruqlardan hansı
Əgər şəkillərin yerindədirsə, biz onu bəndərə baxıb tapa bilərik. Məsələn, A bəndə 8 və 6 ədədlər verilmişdir. 8-i 6-ya vursa 48 edər. Bu doğru deyil. Bizim hasilimiz 42-yə bərabərdir. B bəndində 7 vur 7, yəni 7 və 7 ədədlər verilmişdir. 7 vur 7 49 edir. Deməli, bu da doğru deyil. C bəndində 6 və 7 ədədlər verilmişdir. 6 vur 7 42. Bu doğrudur. Deməli, bizim ədədlərimiz 6 və 7 ədədləridir. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 3-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 20, sual 6. Bu sualımız cədvəllər bölməsinə aiddir. Bu dəfə cədvəlimizə bu istiqamətdə sətirlər üzrə baxmalıyıq. Görürük ki, birinci xanamızda F hərfi verilib, ikinci xanamızda F hərfinin qarşısına M hərfi artırılıb, MF olaraq göstərilib. Və görürük ki, hər dəfə xana artdıqca əvvələ bir hərf artırılır və ardıcıllıq bu üzrə davam edir. Məsələn, L, M, F, 4-cü xanada C, L, M, F bu şəkildə artır. Eyni qayda ilə 2-ci xanamızda Y hərfi verilib, Z, Y, V, Z, Y, P, V, Z, Y. Yəni, hər dəfə verilən hərfin qarşısına bir hərf artırılır, qalan hərflər olduğu kimi göstərilir. D, C, D, E, C, D, A, E, C, D. Deməli, sonuncu xanamıza da bu qaydanı tətbiq edib sualı tapa bilərik. K, T, K, G, T, K və deməli, G-nin qarşısına bir hərf artırılmalıdır, qalan hərflər olduğu kimi qalmalıdır. A bəndində görürük ki, burada doğru ardıcılıq gözlənilməyib, birinci hərf G-dir, bu doğru deyil. G-nin qarşısına bir hərf artırılmalıydı. B bəndində görürük ki, G-nin qarşısına hərf artırılsa da, digər hərflər dəyişməyib, yəni uyğunluq gözlənilib, bu doğrudur. C bəndinə baxırıq. C bəndində əvvəldə G hərfi gəlir, bu doğru deyil. G gəlməməli idi, G-dən əvvəl başqa bir hərf artırılmalı idi. Deməli, doğru uyğunluq B bəndində olduğu üçün sual bərabərdir. H, G, T, K. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 3-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 21, sual 7. Bu sualımız cədvəllər bölməsinə aiddir. Bizə 2 xana verilmişdir, daha sonra ox göstərilmişdir və 1 xana daha verilmişdir. Biz verilən 2 xanaya, yəni oxun solundakı xanalara bir uyğunluq kimi baxıb, oxun sağındakı xananı əldə edirik. Görürük ki, biz sütunlar üzrə xanalarımızı dəyərləndirək. Bu birinci sütunumuzdur, bu da ikinci sütunumuzdur. Birinci sütundakı ilk xanamızda 353 ədədi verilmişdir, digər xanada 33 ədədi verilmişdir. Görürük ki, 3 ədədləri ortaq olan ədədlərdir, amma 5 ədədi yalnız 1 ədəddə mövcuddur. Və görürük ki, oxun sağında həmin ortaq olmayan ədəd göstərilmişdir. Davam edirik. Aşağıda 657, 67 ədədləri verilmişdir. 6 və 7 ədədləri bu ədədlər üçün ortaqdır. 5 isə ortaq olmayan ədəddir. Oxun sağında 5 ədədi verilmişdir. Yenə davam edək. 221 və 21 ədədləri. 21, 2 və 1 ədədləri ortaqdır. Digər 2 ədəd isə yalnız 1 ədəddə mövcuddur. Ona görə də oxun sağında bir ədəddə olub, digərində olmayan ədəd verilmişdir. Yəni, iki ədəd üçün ortaq olmayan ədəd verilmişdir. Və nəhayət, bu qaydanı sonuncu sütunumuza da tətbiq edək, sualımızı tapaq. 38 və 348 ədədləri verilmişdir. 3 hər iki ədəddə var, 8 də hər iki ədəddə var, 4 isə yalnız bir ədəddə mövcuddur. Ona görə də sual bərabərdir 4-də, doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 3-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 21, sual 8. Bu sualımız cədvəllər bölməsinə aiddir. Cədvəlimizin bu hissəsində verilən şəkil hər hansı bir əməli ifadə edir. Biz bu əməlin hansı əməl olduğunu yalnız cədvəldəki xanalara baxaraq müəyyən edə bilərik.
İlk növbədə 4 və 2 ədədlərinin kəsişməsindəki xanaya nəzər salaq. Əgər biz bu ədədlərimizə vuruqlar kimi baxsaq, 4 vur 2 bərabərdir 8 və yaxud da 2 vur 4 bərabərdir 8. Vuruqların yerini dəyişdikdə hasil dəyişməz. Yəni, verilən şəklimiz 8-ə bərabər olar. Davam edirik. 6 və 2 ədədlərinin kəsişməsinə baxaq. 6 vur 2 bərabərdir 12. Qeyd edirik 12. Və görürük ki, digər tərəfdə də bu şəkildə mövcuddur və bu şəkil 4 və 3 ədədlərinin kəsişməsindədir. Əgər biz 4 və 3 ədədlərinə də vuruqlar kimi baxsaq, 4 vur 3 bərabərdir 12, buraya da 12 yazarıq. Gördüyümüz kimi hasillər 6 vur 2 12, 4 vur 3 12 bir-birinə bərabər oldu və bu ədədlər bir-birinə bərabər olduğu üçün onların şəkilləri də eyni şəkildir. Yəni, verilən şəklimiz vurma əməlini bildirir. Davam edirik. 10 və 2 ədədlərinin kəsişməsinə baxaq. 10 vur 2 bərabərdir 20. Deməli, bu şəkil 20-yə bərabərdir. Davam edirik. Görürük ki, aşağıda da eyni şəkil var. Deməli, bu da 20-yə bərabər olacaqdır. İndi biz bu şəklin həqiqətən də 20-yə bərabər olub-olmadığını yoxlayaq. Bunun üçün 4 və 5 ədədlərinin kəsişməsinə baxırıq. 4 vur 5 bərabərdir 20. Həqiqətən də şəkil 20-yə bərabərdir. Davam edək. 6 və 3 ədədlərinin kəsişməsinə baxaq. 6 vur 3 bərabərdir 18. Şəklimiz 18-ə bərabərdir. Qeyd edirik. Burada yaxşı görünmədiyi üçün şəklin ağ hissəsində 18 qeyd edirik. Davam edək. 10 və 3 ədədlərinin kəsişməsinə baxaq. 10 vur 3 bərabərdir 30. Şəklimiz 30-a bərabərdir. Aşağıda da eyni şəkildən var. Deməli, bu da 30-a bərabərdir. İndi o şəklimizə baxaq. 6 və 5 ədədlərinin kəsişməsi 6 vur 5 bərabərdir 30. Həqiqətən də bu şəkil 30-a bərabərdir. Və nəhayət, bizim bir məhsul şəklimiz qaldı. Bunu tapmaq üçün 10 və 5 ədədlərinin kəsişməsinə baxmalıyıq. 10 vur 5 bərabərdir 50. Bu şəkil 50-yə bərabərdir. Və nəhayət, kənarda bizə 9 vur 2 əməli verilmişdir və bunun hansı şəklə bərabər olduğu soruşulur. 9 vur 2 bərabərdir 18-ə. Yəni, sual 18-ə bərabərdir. Və biz baxırıq ki, cədvəlimizdə 18 ədədinin ifadə olunduğu şəkil albalı şəklidir. Deməli, sual albalıya bərabər olacaqdır. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 3-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 21, sual 9. Bu sualımız cədvəllər bölməsinə aiddir. Görürük ki, bizə cədvəl təqdim olunmuşdur. Cədvəlin yuxarı hissəsində verilən şəkil müəyyən əməli bildirir. Biz bu əməlin hansı əməl olduğunu yalnız cədvəlimizdəki ədədlərə baxaraq müəyyən edə bilərik. Görürük ki, 3 və 21 ədədlərinin kəsişməsində pomidor şəkli verilmişdir. Biz əgər 21 ədədinə bölünən, 3 ədədinə bölən kimi baxsaq, 21 böl 3 bərabərdir 7. 7 ədədini alarıq. 7 ədədi biz bilirik ki, tək ədəddir və görürük ki, tək ədəd pomidor kimi verilmişdir. Qeyd edirik. Davam edək. 4 və 21 ədədləri. 21-i 4-ə bölmək mümkün deyil. Yəni, burada tam bölmə əməli alınmır. Ona görə də 21 4-ə tam şəkildə bölünmədiyi üçün burada şəkil deyil, işarə verilmişdir. Davam edək. 21 və 7 ədədlərinin kəsişməsinə baxaq. 21 böl 7 bərabərdir. 21-i 7-yə bölsək 3 ədədini əldə edərik. 3 ədədi tək ədəddir. Və görürük ki, tək ədəd, qismətdə tək ədəd alındığı üçün yenə də pomidor şəkli ilə ifadə olunmuşdur. Davam edirik. 3 və 24 ədədləri. 24 ədədi bölünəndir, 3 ədədi böləndir. 24 bölü 3 bərabərdir 8. 8 cüt ədəddir. Görürük ki, burada artıq pomidor şəkli verilməmişdir, başqa bir şəkil verilmişdir. Davam edək. Bu dəfə 4 və 24 ədədlərinin kəsişməsinə baxaq. 24 ədədi bölünəndir, 4 ədədi böləndir. 24 böl 4 bərabərdir 6-ya. 6 da cüt ədəddir.
Gördüğümüz gibi burada da eyni şekil verilmiştir. Devam edek 7 ve 24 ədədlərinin kəsişməsinə baxaq. 24 böl 7. 24 7'ye tam şekilde bölünmədiyi üçün burada şekil değil işarə verilmiştir. Ve sonuncu sətrimizi yoxlayırıq. 27 ve 3 ədədləri. 27 böl 3 bərabərdir 9. 9 tək ədəddir. Ve görürük ki, burada da pomidor şekli verilmiştir. Nihayet A ve B'ni tapaq. A'nı tapmaq için 4 ve 27 ədədlərinin kəsişməsinə baxmalıyıq. 27 bölü 4 bərabərdir. 27 4'e tam şekilde bölünmədiyi için A'nın yerinde işare olmalıdır. Yəni A bu işareye bərabərdir. B'ni tapaq. B'ni tapmaq için 7 ve 27 ədədlərinin kəsişməsinə baxmaq lazımdır. 27 bölü 7. 27 7'ye tam şekilde bölünmür. Deməli B'de çıxa bərabərdir. Yəni burada da işarə verilir. Doğru cevap B bəndindədir. Hər iki hərfimiz işarə ilə göstərilməlidir. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı 3-cü sinif məntiq Beyin Gimnastikası kitabı səhifə 21 sual 10. Bu sualımız cədvəllər bölməsinə aiddir. Görürük ki, bizə cədvəl təqdim olunmuşdur və cədvəlimizin yuxarısında 1, 2, 3, 3 ədəd şəkil verilmişdir. Biz cədvəlimizin şəkillərinə uyğun olaraq sütunlar üzrə, yəni yuxarıdan aşağıya doğru ədədlərimizə baxmalıyıq. Görürük ki, birinci xanamızdakı ədəd 2-dir. 2 şəklin içərisindəki hərflərin sayını bildirir. 2 ədəd A hərfimiz olduğu üçün bunun sayı 2 kimi göstərilmişdir. Daha sonra digər istiqamətdə baxırıq. Burada 1 ədədi verilmişdir. Çünki şəklimizin içərisindəki A hərfi 1 ədəddir. Və nəhayət digər tərəfdəki ədədimiz verilməmişdir. Şəkillə ifadə olunmuşdur. Amma şəklimizin içərisində 3 ədəd A hərfi olduğu üçün şəklimiz 3-ə bərabərdir. Burada da qeyd edirik. Devam edək. Görürük ki, aşağıda ədəd verilməmişdir, şəkil göstərilmişdir. Ona görə də biz bu sütunu olduğu kimi saxlayıb, digər sütunlara baxıb, bu ədədin, yəni bu sütundakı ədədlərin nəyi bildirdiyini öyrənərək, şəklimizin nəyə bərabər olduğunu tapırıq. Burada 3 ədədi verilmişdir. 3 ədədi şəklin bölündüyü hissələrin sayını göstərir. Şəklimiz 1, 2, 3. 3 hissəyə bölünmüşdür. Digər tərəfdə 6 ədədi verilmişdir. Bu şəklimiz 1, 2, 3, 4, 5, 6. 6 hissəyə ayrılmışdır. Və qayıdırıq birinci sütunumuza. Bu şəklimiz 1, 2, 3, 4. 4 hissəyə ayrıldığı üçün şəkil 4-ə bərabərdir. Aşağıda da qeyd edirik. Və nəhayət sonuncu sətrimizə baxırıq. Birinci ədədimiz 2-dir. 2 ədədi şəkildəki boş xanaların, yəni boş hissələrin sayını bildirir. 2 hissədə A hərfi var, amma 2 hissədə heç nə yoxdur, boşdur. Deməli, boş hissələrin sayını bildirir. Şəkil olan ədədi özümüz tapırıq. Burada 1 hissə A hərfi ilədir, digər 2 hissə boşdur. Deməli, şəklimiz 2-yə bərabərdir. Aşağıda da qeyd edirik. Və nəhayət digər xanada 3 ədədi verilmişdir. Görürük ki, 1, 2, 3. 3 hissə A hərfi ilə doludur, 3 hissə isə boşdur. Deməli, bu 3 ədədi də doğrudur. Bizim şəkillərimiz ardıcıl olaraq 3, 4 və 2-yə bərabər oldu. 3, 4 və 2. Deməli, doğru cavab B bəndindədir. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı 3-cü sinif məntiq Beyin Gimnastikası kitabı səhifə 21 sual 11. Bu sualımız cədvəllər bölməsinə aiddir. Görürük ki, bizə cədvəl təqdim olunmuşdur. Cədvəldə mavi rəngli xanalar və çəhrayı rəngli xanalar verilmişdir. Biz mavi rəngli xanalardakı ədədlərə baxıb, çəhrayı rəngli xanalardakı ədədləri tapmalıyıq. Cədvəlimizə həm bu istiqamətdə, yəni sətirlər üzrə, həm də bu istiqamətdə, yəni sütunlar üzrə baxmalıyıq. Əvvəlcə sətirlər üzrə cədvəlimizə baxaq.
3, 5 ve 2 ədədləri verilmişdir. Əgər biz birinci ədədlərə vurğular kimi baxsaq, 3 vur 5, daha sonra digər ədədə toplama əməli kimi baxsaq və bu verilənləri əməl kimi hesab edib, sondakı bərabərlikdən deməli, sağdakı ədədi əldə edərik. Deməli, misalımız 3 vur 5 bərabərdir 15, 15 üstə gəl 2 bərabərdir 17. Gördüyümüz kimi çəhrə rəngli xanadakı ədədi əldə etdik. Eyni qayda ilə 4 vur 7, 4 vur 7 üstə gəl 8. Deməli 7 vur 4 bərabərdir 28. 28 üstə gəl 8 bərabərdir 36. Burada da sanki əməl kimi həll etdik və bərabərliyin sağındakı ədədi əldə etdik. Eyni qayda ilə 6 vur 7 üstə gəl 5. 6 vur 7 bərabərdir 42, 42 üstə gəl 5 bərabərdir 47, yəni şəklimiz bərabərdir 47-yə. Görürük ki, digər tərəfdə də bir əməl verilmişdir, həmin əməldə də şəklin üzərinə 47 yazırıq. Və nəhayət, indi sütunlar üzrə yuxarıdan aşağıya ədədlərimizə baxırıq, bu dəfə də digər şəkli, şəklin nəyə bərabər olduğunu müəyyən edirik. Bu dəfə isə ədədlərimizə, məsələn, sütunlar üzrə eyni qayda ilə baxırıq. 3 vur 7 üstə gəl 6 bərabərdir. 3 vur 7 bərabərdir 21. 21 üstə gəl 6 bərabərdir 27. Yəni bu dəfə də bu istiqamətdə eyni qayda ilə əvvəlcə vurma əməli kimi, əvvəlki ədədlərə vurğular kimi, sonrakı ədədlərə isə toplama əməli kimi baxırıq. Davam edək. 5 vur 4 üstə gəl 7. 5 vur 4 bərabərdir 20, 20 üstə gəl 7 bərabərdir 27. Bu bərabərliyimiz də doğru oldu və nəhayət şəklin nəyə bərabər olduğunu tapırıq. 2 vur 8 üstə gəl 5, 2 vur 8 bərabərdir 16, 16 üstə gəl 5 bərabərdir 21. Şəkil bərabərdir 21-ə. Digər tərəfdə də qeyd edirik. İndi isə əməlimizi yerinə yetirək. Əməlimiz bu şəkildə olacaq. Mötərizə içərisində 47 çıx 21, mötərizə xaricində böl 2 bərabərdir. 47-dən 21-i çıxaq, əvvəlcə mötərizə içərisində həll etməliyik. 7 çıx 1, 6, 4 çıx 2, 2, 26 böl 2 bərabərdir. 2 böl 2, 1, 6 böl 2, 3, 13. Sual bərabərdir 13-ə. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı 3-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 22, sual 1. Bu sualımız cədvəllər bölməsinə aiddir. Görürük ki, bizə 2 cədvəl təqdim olunmuşdur və hər 2 cədvəldə müəyyən hissədə, yəni əməlin verildiyi hissədə şəkillər verilmişdir. Bu şəkillər müəyyən əməlləri bildirir. Bu əməllərin hansı əməl olduğunu özümüz tapmalıyıq. 38 və 56 ədədlərinin kəsişməsində 94 ədəd verilmişdir. Əgər biz birinci şəkilimizə toplama əməli kimi baxsaq, ədədlərimizi yoxlayaq. 38 üstə gəl 56 bərabərdir. 8 üstə gəl 6, 14. 4 yazırıq 1 yadda. 3 üstə gəl 5, 8. 1 yadda 9. Gördüyümüz kimi kəsişmədəki ədədi alarıq. Bu qaydanı 127 və 89 ədədlərimizə də tətbiq edərək S hərfinin nəyə bərabər olduğunu tapaq. Ədədlərimizi toplananlar kimi baxırıq. 7 üstə gəl 9, 16, 6 yazırıq 1 yadda, 2 üstə gəl 8, 10, 1 yadda 11, 1 yazırıq 1 yadda, 1, 1 də yadda 2, 216. S bərabərdir 216-ya. İndi isə digər cədvəlimizə baxaq. Bu cədvəlimizdə verilən şəklin hansı əməl olduğunu yenə özümüz müəyyən edirik. 3 və 5 ədədlərinin kəsişməsində 15 ədədi verilmişdir. Biz bilirik ki, 3 və 5 ədədlərindən 15 ədədini o zaman ala bilərik ki, onlara vurğular kimi baxsaq, yəni 3 vur 5 şəklində baxsaq, 15 ədədini əldə edərik. Bu qaydanı 8 və 7 ədədlərinə də tətbiq edib, T-nin nəyə bərabər olduğunu tapaq. 8 vur 7 bərabərdir 56. T bərabərdir 56-ya. Görürük ki, bizə aşağıda S çıxılsın T əməli verilmişdir. Tapdıq ki, S 216-ya bərabərdir, T 56-ya bərabərdir. Misalımızı həll edərək
Sualın nəyə bərabər olduğunu tapaq. 216 çıx 56 bərabərdir. 6 çıx 6 0, 11 çıx 5 6 və 1 aşağıya gətirilir. Sual bərabərdir 160-a. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı 3-cü sinif məntiq beyin gimnastikası kitabı səhifə 22 sual 2. Bu sualımız cədvəllər bölməsinə aiddir. Görürük ki, bizə 2 ədəd cədvəl təqdim olunmuşdur. Birinci cədvəlimiz mavi rəngli xanalardan təşkil olunmuş cədvəldir. Daha sonra digər bir tərəfdə yenə xanalar verilmişdir, amma bu verilmiş mavi rəngli cədvələ birləşdirilməmişdir. Yəni bu o deməkdir ki, mavi rəngli xanaların içərisindəki fiqurlar və ədədlərə bir uyğunluq kimi baxırıq, onların nəticəsində, yəni bərabərlik kimi düşünsək, narıncı rəngli xanadakı ədədləri əldə edirik. Görürük ki, bizim birinci fiqurumuz 3 bucaqlıdır. 3 bucaqlının içərisində isə 7 ədədi verilmişdir. Əgər biz fiqurun bucaq sayına fiqurun içərisindəki ədədi vursaq, 3 vur 7 bərabərdir 21. 21 ədədini alarıq. Digər tərəfdə 4 bucaqlı verilmişdir. 4 bucaqlının içərisində 3 ədədi verilmişdir. Eyni qayda ilə 4 vur 3 bərabərdir 12. Aldığımız deməli hasillərə azalan və çıxılan kimi baxsaq, yəni 21-dən 12-ni çıxsaq, 9-u əldə edərik. Deməli, nə edirik? Əvvəlcə, fiqurun bucaq sayını fiqurun içərisindəki ədədə vururuq. Digər tərəfdə də eyni qayda ilə fiqurun bucaq sayını fiqurun içərisindəki ədədə vururuq. Daha sonra aldığımız birinci hasildən ikinci hasili çıxırıq. Narıncı rəngli fiqurların içərisindəki ədədləri əldə edirik. Bu dəfəki fiqurumuz 4 bucaqlıdır. İçərisindəki ədəd 3-dür. 4 vur 3 bərabərdir 12. Bu yanda 5 bucaqlı verilib, içərisindəki ədəd 2-dir. 5 vur 2 10. Deməli nə edirik? 12-dən 10 çıxırıq, bərabərdir 2. Bəli, bərabərliyimizin sağındakı ədəd 2-dir. İndi isə bu qaydanı digər sonuncu fiqurlarımızı və ədədlərimizə də tətbiq edib, sualın nəyə bərabər olduğunu tapaq. Fiqurumuz 5 bucaqlıdır, içindəki ədəd 2-dir. 5 vur 2 10. Digər fiqurumuz 3 bucaqlıdır. İçindəki ədəd 2-dir. 3 vur 2, 6. Deməli, birinci hasilimiz 10-dur. İkinci hasilimiz 6-dır. Nə etməli idik? 10-dan 6-nı çıxmalı idik. Bərabərdir 4. Sual bərabərdir 4-ə. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı 3-cü sinif məntiq beyin gimnastikası kitabı səhifə 22 sual 3. Bu sualımız cədvəllər bölməsinə aiddir. Görürük ki, bizə bir cədvəl təqdim olunmuşdur. Bu mavi rəngli cədvəldir və cədvəlimizin içərisində müəyyən ədədlər verilmişdir. Amma cədvəldən kənarda yaşıl rəngli xanalar təsvir olunmuşdur və hər bir xanada yenə müəyyən ədədlər verilmişdir. Lakin iki ədədin əvəzinə şəkillər təsvir olunmuşdur. Bizdən tələb olunan bu şəkillərin tapılmasıdır. Bizim diqqət edəcəyimiz məqam ondan ibarətdir ki, əgər cədvəlimiz müxtəlif rənglərdə verilibsə, yəni bir cədvəlimiz mavi rənglidir, digər xanalarımız yaşıl rənglidir və bir-birindən ayrı şəkildə, yəni bitişik şəkildə verilməyib. Bu o deməkdir ki, biz mavi rəngli cədvəlin içərisindəki ədədlərə bir uyğunluq kimi baxırıq, nəticədə yaşıl rəngli fiqurların içərisindəki ədədləri əldə edirik. Əgər biz sətirlər üzrə, yəni bu istiqamətdə cədvəlimizə baxmağa başlasaq, bu zaman bütün verilənlərə çıxma əməli kimi 20 çıx 11 çıx 7 bərabərdir. Bu tipdə baxsaq, görərik nə əldə edirik. 20 çıx 11 çıx 7 bərabərdir. 20 çıx 11 9, 9 çıx 7 2. 2 ədədini əldə etdik. Yəni, sətirlər üzrə bütün ədədlərə çıxma əməli kimi baxırıq. 15 çıx 8 çıx 3 bərabərdir. 15 çıx 8 7, 7 çıx 3 4. Biz yalnız mavi rəngli cədvəlin içərisindəki ədədlərə çıxma əməli kimi baxırıq, yəni azalan və çıxılan kimi, amma yaşıl rəngli ədədlərə nəticə kimi, yəni fərq kimi nəzər salırıq. Bu üsulu digər xanadakı ədədlərə də tətbiq edib, şəklin nəyə bərabər olduğunu artıq özümüz tapa bilərik. 8 çıx 4 çıx 2 bərabərdir. 8 çıx 4, 4, 4 çıx 2, 2. Şəklimiz 2-yə bərabərdir.
Və görürük ki, digər tərəfdə bizə əməl verilmişdir. Bu əməldə verilən iki şəkildə. Biri bölünəndir, biri böləndir. Biz bölənimizi tapdıq ki, 2-yə bərabərdir. İndi bölünənimizi tapaq. Bunun üçün artıq cədvəlimizə sütunlar üzrə, yəni yuxarıdan aşağıya doğru baxacaq. Əgər bayaq biz ədədlərimizə azalan və çıxılan kimi baxdıq, bütün verilənləri bir-birindən çıxdıqsa, bu dəfə də yəni yuxarıdan aşağıya doğru toplama əməli kimi baxacaq, yəni əksinə. 20 üstə gəl 15, üstə gəl 8 bərabərdir. 20 üstə gəl 15, 35, 35 üstə gəl 8, 43. Bu bərabərliyimiz doğru oldu. Yəni, sətirlər üzrə çıxma kimi baxdıq, sütunlar üzrə toplama kimi baxırıq. Nəzər salaq 11, üstə gəl 8, üstə gəl 4 bərabərdir. 11 üstə gəl 8, 19, 19 üstə gəl 4, 23. Bu bərabərliyimiz də doğrudur və nəhayət 7 üstə gəl 3, üstə gəl 2 bərabərdir. 7 üstə gəl 3, üstə gəl 2 bərabərdir. 7 üstə gəl 3, 10, 10 üstə gəl 2, 12. Deməli, bizim digər şəklimiz də 12-yə bərabərdir. İndi isə bölmə əməlimizi yerinə yetirək. Əməlimiz 12 böl 2 şəklindədir. 12 böl 2 bərabərdir 6-ya. Yəni, sual bərabərdir 6. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı 3-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 22, sual 4. Bu sualımız cədvəllər bölməsinə aiddir. Görürük ki, bizə 2 cədvəl təqdim olunmuşdur. Cədvəlimizin birincisində əməlin olduğu hissədə A hərfi verilmişdir, ikinci cədvəldə isə B hərfi verilmişdir. Qeyd etdik ki, əməlin olduğu hissədə hərflər verilmişdir. Yəni, bu o deməkdir ki, A və B hərflərinin verildiyi hissədə hər hansı bir şəkil və yaxud da fiqur da verilə bilərdi. Həmin xana boş da buraxıla bilərdi. Nə olursa olsun, cədvəlin bu hissəsində müəyyən əməl verilir. Biz bu əməli əsasən cədvəlimizdəki digər ədədləri müəyyən edirik. Məsələn, 18 və 3 ədədlərinin kəsişməsində 6 ədədi verilib. Biz 18 və 3-ə elə baxmalıyıq ki, onların nəticəsində 6 alaq. Əgər biz 18 ədədinə bölünən 3 ədədinə bölən kimi baxsaq, 6 ədədini alarıq. Yəni, bu onu göstərir ki, A hərfi bölmə əməlini ifadə edir. Davam edirik. Digər xanamızda 8 ədədi verilib. Eyni qayda ilə 24 böl 3 bərabərdir 8. Bu ədəddə doğrudur. Və nəhayət, biz şəkillərimizin nəyə bərabər olduğunu tapaq. 18 böl 6, 18 və 6 ədədlərinin kəsişməsinə baxırıq. 18 böl 6 bərabərdir 3-ə. Yəni, şəkil 3-ə bərabərdir. Digər şəkilə baxaq. 24 və 6, 24 böl 6 bərabərdir 4-ə. Bu şəkildə 4-ə bərabərdir. İndi isə o biri cədvəlimizə nəzər salaq. Burada B hərfi verilmişdir. İndi isə B hərfinin hansı əməl olduğunu tapaq. Bir şeyə diqqət etmək lazımdır ki, birinci cədvəlimizdəki əməli tapdıqdan sonra bu əməli ikinci cədvəlimizə də tətbiq etmək olmaz. Əməllər eyni ola bilər, bu da mümkündür. Amma eyni olmaya da bilər. Yəni, cədvəllərimiz ayrı olduğu üçün biz cədvəlimizdəki əməllərə də ayrı ayrılıqda nəzər salmalıyıq. 3 və 2 ədədlərinin kəsişməsində 6 ədəd verilib. Biz 3 və 2 ədədlərinə vuruqlar kimi baxsaq 6 ədədini alarıq. Yəni, 3 vur 2 bərabərdir 6 şəklində. Deməli, bu hərfimiz, B hərfimiz vurma əməlini bildirir. Eyni qayda ilə 4 və 3 ədədlərinin kəsişməsində 12 ədədi verilib. 4 vur 3 bərabərdir 12. İndi isə şəkillərin nəyə bərabər olduğunu tapaq. 4 vur 2, 4 və 2 ədədlərinin kəsişməsində. 4 vur 2, 8-ə bərabərdir. Yəni, birinci şəklimiz 8-dir. İkinci şəklimizə baxaq. 3 və 3 ədədləri. 3 vur 3 bərabərdir 9. Deməli, bu şəklimiz də 9-a bərabərdir. Bütün şəkilləri və hərflərin hansı əməlləri ifadə etdiyini tapdıq. Görürük ki, bizə aşağıda bir əməl verilmişdir. Bu əməlimizi yerinə yetirib sualı tapmalıyıq. Əməlimizdə birinci mötərzəmizin içərisində verilən şəkil tapdıq ki, 9-a bərabərdir. İkinci şəkil 3-ə bərabərdir, qeyd edirik. Və bunların arasında A hərfi var. A hərfinin də bölmə əməli olduğunu bilirik. Əvvəlcə, biz şəkillərin yerinə ədədləri yerləşdirək. Digər mötərzəmizdəki birinci şəkil 8-ə bərabərdir, çünki tapmışdıq. İkinci şəkil isə 4-ə bərabərdir. Deməli, əməlimizi yerinə yetirək. A hərfi bölmə əməlini bildirirdi. Deməli, belə olacaq. 9 böl 3,
B hərfi vurma əməlini bildirirdi, vur. Yenidən mötərizə 8. Yenə A hərfi, A hərfi bölmə əməlini bildirir. 8 böl 4 bərabərdir. Əvvəlcə mötərizənin içinə həll edirik. 9 böl 3, 3. 3 vur. 8 böl 4, 2. 3 vur 2 bərabərdir 6. Sual bərabərdir 6-ya. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 3-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 22, sual 5. Bu sualımız cədvəllər bölməsinə aiddir. Bizə təqdim olunan cədvəlin müəyyən hissəsi boş buraxılmışdır. Bu o deməkdir ki, bu müəyyən əməli bildirir, yəni burada müəyyən bir əməl verilmişdir. İndi isə cədvəlimizdəki fiqurlara nəzər salaq. Cədvəlin üst hissələrində müəyyən fiqurlar verilmişdir. Birinci fiqurumuz 4 bucaqlıdır. 4 bucaqlının içərisində 3 bucaqlı verilmişdir. Biz fiqurların bucaq sayını toplayaq. 4 üstə gəl 3 bərabərdir 7-yə. Yəni burada 7 ədədi verilmişdir. Digər tərəfdə isə 3 bucaqlı verildiyi üçün onun bucaq sayı 3-ə bərabərdir. Yəni 3 ədədi verilmişdir. Yəni, biz fiqurların kəsişməsinə deyil, fiqurların bucaq sayından aldığımız ədədlərin kəsişməsinə baxırıq. Hal-hazırda 7 və 3 ədədlərinin kəsişməsinə baxırıq. Əgər biz burada vurma əməlinin olduğunu düşünsək, yəni ədədlərimizə 7 vuruş şəklində baxsaq, 21 ədədini əldə edərik. Görürük ki, kəsişmədə 21 ədədi verilib. Digər ədədimizə baxaq. Buradakı fiqurlarımız birincisi 6 bucaqlıdır. Digəri 4 bucaqlıdır. 6 üstə gəl 4 kimi, yəni bucaqların sayının cəmi kimi baxırıq. 6 üstə gəl 4 10-a bərabərdir. Digər tərəfdə 3 bucaqlı var. Yəni biz 10 və 3 ədədlərinin kəsişməsinə baxırıq. Əməlimiz vurma əməli olduğu üçün 10-u 3-ə vururuq. 10 vur 3 bərabərdir 30. Bu bərabərliyimiz də doğrudur. Digər ədədimizə baxırıq. Fiqurumuz 4 bucaqlıdır. Digər fiqurumuz, yəni 4 bucaqlının içərisindəki fiqur 5 bucaqlıdır. 4 üstə gəl 5, 9-a bərabərdir. Digər fiqurumuz isə yenə 5 bucaqlıdır. Yəni biz 9 və 5 ədədlərinin kəsişməsinə baxırıq. Əməlimiz vurmadır. 9 vur 5 bərabərdir 45. Bu bərabərlik də doğrudur. Və nəhayət, bizə verilən hərflərin nəyə bərabər olduğunu tapaq. Yuxarıda qeyd etmişik ki, fiqurlarımız 4 bucaqlı və 3 bucaqlıdır. Onların bucaqlarının cəmi 7-yə bərabərdir və aşağıdakı fiqurumuz 4 bucaqlıdır. 7 və 4 ədədlərinin hasilini tapaq. 7 vur 4 bərabərdir 28. Yəni H hərfi 28-ə bərabərdir. İndi Q hərfini tapaq. Bunun üçün 10 və 4 ədədlərinin kəsişməsinə baxmalıyıq. Yəni, qeyd etmişik ki, 6 bucaqlı üstə gəl 4 bucaqlı 10 əldə etmişik. Aşağıdakı fiqurumuz 4 bucaqlıdır. Deməli, bucaq sayı 4-dür. Yəni, 10 vur 4 əməlini yerinə yetirməliyik. 10 vur 4, 40-a bərabərdir. Q hərfi də 40-a bərabərdir. Və bizə H üstə gəl Q əməli verilmişdir. Tapdıq ki, H 28-dir, Q 40-dır. 28 üstə gəl 40 bərabərdir. 8 üstə gəl 0, 8, 2 üstə gəl 4, 6. Sual bərabərdir 68-ə. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 3-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 22, sual 6. Bu sualımız cədvəllər bölməsinə aiddir. Görürük ki, bizə cədvəl təqdim olunmuşdur. Cədvəlin bu hissəsi boş buraxılmışdır. Amma bu hissədə hər hansı birləşmə və kəsişmə əməli vardır. Sadəcə olaraq ona görə boş buraxılmışdır ki, cədvəldə şəkillər təqdim olunduğuna görə, əgər bizim əməlimizdə, yəni birləşmə və kəsişmə əməlidə fiqur və ya şəkil olaraq göstərilsə idi, cədvəldə qarışıqlıq yaranacaqdı. Ona görə də cədvəlin əməl hissəsi boş buraxılmışdır. İndi isə biz şəkillərimizin kəsişməsinə nəzər salaq. Məsələn, iki eyni şəklin kəsişməsində görürük ki, qarmon şəkli verilmişdir. Davam edirik. Məsələn, bu iki şəklin kəsişməsində müəyyən başqa bir şəkil verilmişdir. Yəni, hər bir şəkillərin kəsişməsində bir şəkil təsvir olunmuşdur. Bizdən A və B-nin tapılması tələb olunur. Biz görürük ki, A hərfi bu iki şəklin kəsişməsində verilib. Biz nəyə diqqət etməliyik? Görürük ki, bu şəkildən bir ədəd də mövcuddur, bu hissədədir. Və aşağıdakı şəkildən başqa bir hissədə də mövcuddur. Və bu
şəkillərin kəsişməsində görürük ki, bir şəkil verilmişdir. Yəni, bu o deməkdir ki, əgər bu şəkillərin kəsişməsində müvafiq bir şəkil verilibsə, yenə də eyni şəkillər kəsişir. Yuxarıda da, aşağıda da eyni şəkillərdir. Deməli, A məhz həmin şəkilə bərabər olacaqdır. Bəndəlimizə baxırıq, görürük ki, C bəndində A bu şəkilə bərabərləşdirilib, deməli, bu doğrudur. Amma B və A bəndləri deməli, doğruluğunu itirdi, yəni uyğunluq gözlənilməyib. İndi B-ni tapaq. B isə bu iki şəklin kəsişməsində verilmişdir. İndi digər şəkilləri tapmağa çalışaq. Görək, hansı şəkli əldə edərik. Görürük ki, yuxarıda da qarmon şəkli var və aşağıda da müəyyən bu şəkildən təsvir olunmuşdur və onların kəsişməsindəki şəkil budur. Deməli, B-nin yerində də, yəni B-də həmin şəkilləri birləşdirdiyi üçün B-nin yerində də bu şəkil olmalıdır. Baxırıq ki, bəli, C bəndində məhz bizim qeyd etdiyimiz şəkil verilib. Deməli, C bəndində həm A-nın, həm də B-nin uyğunluğu gözlənildiyi üçün doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 3-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 23, sual 7. Bu sualımız cədvəllər bölməsinə aiddir. Cədvəlin boş buraxılan hissəsində müəyyən əməl vardır. Bu əməlin hansı əməl olduğunu biz özümüz müəyyən etməliyik. Bəs belə bir sual meydana çıxır ki, biz bu əməlin hansı əməl olduğunu, yəni toplama, çıxma və yaxud da vurma bölmə əməli olduğunu necə müəyyən edirik? Əlbəttə ki, cədvəlimizdəki ədədlərə baxaraq, məsələn, biz cədvəlimizə kəsişmə kimi yanaşmalıyıq. Məsələn, sütunlar və sətirlərin, yəni sütun yuxarıdan aşağıya doğru, sətir bu istiqamətdə, üfüqi istiqamətdə nəzərdə tutulan xanalardır. Sütunlar və sətirlərin kəsişməsinə baxmalıyıq. Məsələn, 48 və 21 ədədlərinin kəsişməsində 27 ədədi verilib. 48 ədədinə azalan kimi baxırıq, 21 ədədinə çıxılan kimi 8 çıx 1, 7, 4 çıx 2, 2, 27. Görürük ki, 27 ədədini aldıq. Yəni, boş buraxılan hissədə çıxma əməli var. Davam edirik. 37 və 21 ədədləri. 37 çıx 21 bərabərdir. 7 çıx 1, 6, 3 çıx 2, 1, 16. Bu ədədimiz də doğrudur. 53 və 33 ədədlərinin kəsişməsinə baxaq. 53 çıx 33 bərabərdir. 3 çıx 3, 0, 5 çıx 3, 2. 20 ədədini aldıq. Davam edirik. 48 və 18 ədədlərinə baxaq. 48 azalandır, 18 çıxılandır. Bərabərdir. 8 çıx 8, 0, 4 çıx 1, 3, 30. İndi isə biz bu qaydanı 37 və 18 ədədlərlə tətbiq edirik, sualı tapırıq. Azalanımız 37-dir, çıxılanımız 18-dir, bərabərdir. 17 çıx 8 bərabərdir 9, 2 çıx 1 bərabərdir 1. Sual bərabərdir 19-a. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 3-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 23, sual 8. Bu sualımız cədvəllər bölməsinə aiddir. Görürük ki, bizə təqdim olunan cədvəldə bu hissə boş buraxılmışdır. Həmişə olduğu kimi, yəni cədvəllər bölməsinə aid olan bütün misallarda olduğu kimi, burada müəyyən əməl verilmişdir. Amma əməl gizli şəkildə göstərilmişdir. Çünki əməlin tapılması bizdən tələb olunur. Biz nəyə diqqət etməliyik? Görürük ki, cədvəlimizin yuxarı hissəsində ədədlər verilmişdir, amma bu istiqamətdə, yəni sütunlar üzrə fiqurlar verilmişdir. Fiqurlar müəyyən hissələrə ayrılmışdır, yəni fiqurlar boş verilməmişdir. Görürük ki, fiqurların içərisində xətlər çəkilmişdir, xətlər fiqurlarımızı müəyyən hissələrə bölmüşdür. Məsələn, birinci fiqurumuz 1, 2, 3, 4, 4 hissəlidir, qeyd edirik. İkinci fiqurumuz 1, 2, 3, 4, 5, 6, 6 hissəlidir, qeyd edirik. Və sonuncu fiqurumuz 1, 2, 3, 4, 5, 6, 7, 8, 8 hissəlidir. Fiqurlarımızın hissələrinə nəzər salmalıyıq. Yəni, xətlərin sayına və yaxud da başqa bir şeylərə deyil, məhz hissələrinə nəzər salmalıyıq. Yuxarıda isə açıq aydın şəkildə ədədlər verilmişdir.
Biz burada bölme əməlinin olduğunu təsəvvür edək. Daha sonra 20 və 4 ədədlərinin kəsişməsinə baxaq. Sual yarana bilər ki, 4 ədədə haradan çıxdı? Qeyd etdik ki, fiqurlar müəyyən hissələrə bölünüb. Hissələrinin sayında, yəni fiqurları silirik, sanki fiqurlar yoxdur. Fiqurların hissələrinin sayına baxırıq. 20 və 4 ədədinin kəsişməsində 5 ədədi verilib. Qeyd etdik ki, əməlimiz bölmə əməlidir. Yəni 20-ni 4-ə bölürük. 20 böl 4 bərabərdir 5. 5 ədədini alırıq. Bu dəfə 36 və 6 ədədlərinə baxırıq. Fiqurumuz 6 hissəyə bölündüyü üçün 6 ədədini qeyd etmişdik. Bölünənimiz 36'dır, bölənimiz 6'dır. 36 bölü 6 bərabərdir 6'ya. Bu da doğrudur. Və nəhayət sualı özümüz tapaq. Bunun üçün 48 və 8 ədədlərinin kəsişməsinə baxaq. Sonuncu fiqurumuz 8 içi hissəyə bölündüyü üçün bizim ədədimiz 8'dir, digər ədədimiz 48'dir. 48 bölü 8 bərabərdir 6. Sual bərabərdir 6'ya. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı 3-cü sinif məntiq beyin gimnastikası kitabı Səhifə 23, sual 9. Bu sualımız cədvəllər bölməsinə aiddir. Görürük ki, cədvəlimizin əməl hissəsində şəkil verilmişdir. Burada 4 əməldən biri ola bilər. Toplama, çıxma və vurma bölmə əməlləri ola bilər. İndi isə cədvəlimizdəki ədədlərə baxaraq əməlimizi özümüz müəyyən edək. 5 və 3 ədədlərinin kəsişməsində biz bilirik ki, cədvəl tipli misallarımızda, xanalarımızda sətirlər, yəni üfüqi istiqamətdə və sütunlar, yəni şaquli istiqamətdə olaraq kəsişmə kimi baxırıq. 3 və 5 ədədlərinə vuruqlar kimi baxsaq, 15 ədədini alarıq. Görürük ki, 15 ədədi mövcuddur, yəni burada vurma işarəsi var. Qeyd edirik, 4 və 3 ədədlərinin kəsişməsində 12 ədədi var. 4 vur 3 bərabərdir 12, bu da düzdür. 3 və 3 ədədlərinin kəsişməsində 9 ədədi var. 3-ü 3-ə vursaq, 9 ədədini alarıq, bu da doğrudur. Davam edirik, bütün ədədlərin doğruluğunu yoxlamalıyıq. 5 vur 6 bərabərdir 30. 30 ədədi də doğrudur. 4 və 6 ədədləri, 4 vur 6 bərabərdir 24. Bu da doğrudur. 3 və 6 ədədlərinin kəsişməsinə baxaq. 3 vur 6 bərabərdir 18. Yəni, əməlimiz vurma əməli olduğu üçün kəsişmə göstərdiyimiz xanalardakı bütün ədədlərə vuruqlar kimi baxırıq. Nəticədə kəsişmədəki xanadakı ədədi əldə edirik. Və nəhayət, 8 ədədimizə baxmaq üçün 4 və 2 ədədlərinə vuruqlar kimi baxırıq, 8 ədədini əldə edirik. Bütün ədədlərin doğruluğunu yoxladıqdan sonra bizdən tələb olunan bu iki hərfin nəyə bərabər olduğunu tapaq. D hərfini tapmaq üçün 5 və 2 ədədlərinin kəsişməsinə baxırıq. 5 vur 2 bərabərdir 10. D hərfi bərabərdir 10-a. Burada da qeyd edirik. İndi E hərfini tapaq. Bunun üçün 3 və 2 ədədlərinin kəsişməsinə baxırıq. 3 vur 2 bərabərdir 6-ya. Yəni E hərfi bərabərdir 6-ya. Qeyd edirik. Əməlimiz D üstə gəl E-dir, yəni E6-ya bərabərdir 10 üstə gəl 6 bərabərdir 16. Sual bərabərdir 16-ya, doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı 3-cü sinif məntiq beyin gimnastikası kitabı səhifə 23 sual 10. Bu sualımız cədvəllər bölməsinə aid olduğu üçün bizə cədvəl təqdim olunmuşdur. Cədvəlin əməl hissəsində həmişəki kimi şəkil verilmişdir. Bu şəkil müəyyən əməli ifadə edir və əməlin hansı əməl olduğunu cədvəlimizdəki ədədlərə baxıb tapa bilərik. Görürük ki, 20 ədədi verilmişdir. 20 ədədi 4 və 5 ədədlərinin kəsişməsində verilmişdir. Xətlər vasitəsilə sətirlər və sütunlarımızı birləşdiririk. Sətirin sütunun nə olduğunu isə ötən misallarımızda qeyd etmişdik. Sütunlar yuxarıdan aşağıya istiqamətdə, yəni şaquli istiqamətdə xanalardakı ədədlərdir. Sətirlər isə üfüqi istiqamətdə olan xanalardakı ədədlərdir. 4 və 5 ədədlərinin kəsişməsində 20 ədədi verilib. Əgər biz 4 və 5 ədədlərinə vuruqlar kimi baxsaq, 4 vur 5 bərabərdir 20. Görürük ki, kəsişmədəki ədədi alarıq. 20 ədədi cüt ədəddir.
mövcud ədəd alınarsa bu qeyd olunub. Amma bəzi xanalarda görürük ki, işarələr verilir. Məsələn, 3 və 5 ədədlərinin kəsişməsində qeyd edirik ki, bu vurma əməlini bildirir. 3 vur 5 bərabərdir 15-ə. 15 tək ədəddir. Tək ədəd olduğu üçün yazılmayıb, onun yerinə çıxma işarəsi, yəni müəyyən bir işarə yazılıb. Buradakı işarənin heç bir önəmi yoxdur, sadəcə söhbət tək və cüt ədədlərdən gedib. Tək ədəd yazılmır, cüt ədəd yazılır. Məsələn, 9 və 5 ədədlərinin kəsişməsində də işarə qoyulub. 9 vur 5 bərabərdir 45-ə. 45 tək ədəddir və görürük ki, yazılmayıb, işarə ilə verilib. Davam edirik. Məsələn, 3 və 6 ədədlərinin kəsişməsinə baxaq. 3 vur 6 bərabərdir 18. 18 cüt ədəddir. Qeyd edirik, cüt ədəd. Və 18 ədədi cüt ədəd olduğu üçün qeyd olunub. Davam edək. 4 və 6 ədədlərinin kəsişməsinə baxaq. 4 vur 6 bərabərdir 24-ə. 24 də cüt ədəddir. Qeyd edirik. Cüt ədəd olduğu üçün bu ədəddə qeyd olunub. Və 9, 6 ədədlərinin kəsişməsinə baxaq. Vuruqlar kimi yanaşaq. 9 vur 6 bərabərdir 54. 54 cüt ədəddir. Gördüyümüz kimi qeyd olunub. Yəni, vurma əməli kimi ədədlərimizə yanaşırıq. Vuruqlar kimi baxırıq. Nəticəni əldə edirik. Nəticənin tək və ya cüt ədəd olmasına görə xanaya yazıb yazmadığımıza nəzər salırıq. İndi isə 3 ədəd. Sualımızı tapaq. 3 və 7 ədədlərinin kəsişməsində bir sual verilib. 3 vur 7 bərabərdir 21-ə. 21 tək ədəddir. Tək ədəd yazılmırdı. Çıx işarəsi olmalıdır, yəni işarə olmalıdır. Növbəti ədədlərimizə 4 və 7 ədədlərinə baxaq. 4 vur 7 bərabərdir 28. 28 cüt ədəddir. Cüt ədəd qeyd olunurdu. Qeyd edirik 28. Və sonuncu sualımıza baxaq. 9 və 7 ədədlərinə. 9 vur 7 bərabərdir 63. 63 tək ədəddir. Tək ədəd yazılmırdı. Burada da işarə olmalıdır. Yəni bizim işarə 28 və işarə şəkildə ardıcıllığımız olmalıdır. A bəndində 21, 28, 63 verilmişdir. Yəni, bütün ədədlər nəticələri qeyd olunmuşdur. Bu, doğru deyil. B bəndində 21 işarə 63 verilmişdir. Yəni, əksi göstərilmişdir. Tək ədədlər yazılmış, cüt ədəd yazılmamışdır. Bu da doğru deyil. C bəndində 2 işarə verilmişdir. Tək ədədlər, yəni göstərilməmişdir. 28 ədədi cüt ədəd yazılmışdır. Bəli, bu doğrudur. Biz də belə qeyd etmişdik. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı 3-cü sinif məntiq beyin gimnastikası kitabı səhifə 23, sual 11. Bu sualımız cədvəllər bölməsinə aiddir. Biz cədvəlimizə bu istiqamətdə sütunlar üzrə yuxarıdan aşağıya doğru baxmalıyıq. Cədvəl qarışıq görünsə də, cədvəldə bir ip ucunu tapmaq lazımdır. Məsələn, birinci sütunumuza baxırıq ki, burada yuxarıda bir şəkil verilmişdir, aşağıda bir şəkil verilmişdir. Və buna uyğun olaraq bir əməl verilmişdir. Yəni, bu nə deməkdir? Birinci xanadakı şəkil bölünəndir, ikinci xanadakı şəkil böləndir. Birinci şəkil, ikinci şəkilə bölürük, A-nı alırıq. Bu, onu göstərir. Sonra digər xanamıza baxaq. Burada artıq iki şəkil verilmişdir. Diqqət edirik ki, ikinci şəklimiz eyni şəkildir. Yəni, birinci xanada verilən şəkildir. Aşağıda da iki şəkil verilmişdir. Yenə ikinci şəklimiz birinci xanadakı ulduz şəklidir. Bura əlavə olunan birinci şəkildir. Və görürük ki, əməllərimizdə də ikinci əməlimiz bölmə əməlidir. Hansı ki, birinci sütunumuzda da o əməl var. Əlavə olunan birinci əməldir. Yəni, belə deyim də, məsələn, birinci şəkillər olduğu kimi qalır, ikinci yerə keçir. Şəkillərimizin qarşısına başqa bir şəkil əlavə olunur. Əməldə də bunu görürük. Məsələn, görürük ki, bölmə əməlində A-ya bərabər idi. A olduğu kimi qalıb. Vurma əməlinin nəticəsi B kimi göstərilib. Cədvəlimiz bu istiqamətdə olduğu kimi davam edir. Məsələn, görürük bu dəfə iki şəkil saxlanılıb. Hansı ki, ikinci xanamızdakı şəkillərdir. Aşağıda da iki şəkil olduğu kimi saxlanılıb. Əməllərə baxırıq ki, bəli, vurma və bölmə əməli olduğu kimi saxlanılıb. İki qarpış şəkli günəş şəkli əlavə edirib, ona uyğun olaraq toplama əməli əlavə edirib. Axı, bizim dörd əməlimiz var, toplama, çıxma, vurma və bölmə.
Vurma, bölmə və indi toplama əməli əlavə edirib. Cavabda da BA olduğu kimi qalıb, C əlavə edirib. Deməli, dördüncü sütunumuzda da eyni qayda olacaq. Yuxarıya bir şəkil əlavə edilib, hər şey olduğu kimi saxlanılıb. Aşağıda da üç dənə şəkil olduğu kimi saxlanılıb, bir şəkil əlavə edilib. Və görürük ki, üç əməl də olduğu kimidir. Toplama, vurma, bölmə, çıxma əməli əlavə edilib. Deməli, nə olacaq? C, B, A olduğu kimi qalacaq. Sadəcə şəkillərə və əmələ uyğun olaraq başqa bir hərf əlavə ediləcək ki, bu da D hərfidir. İndi bəndlərimizə baxırıq. A bəndində A, B, C, D hərfləri verilmişdir. Bu doğru deyil. B bəndində D, C, B, A hərfləri verilmişdir. Bəli, bu doğrudur. C, B, A olduğu kimi saxlanılıb. Bizim əlavə etdiyimiz kimi D hərfi əlavə olunub. Bu doğrudur. C bəndində C, B, A, D verilib. Bu doğru deyil. Ardıcıllıq qorunmayıb. Deməli, doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.